Bəhsimiz Əli əleyhissalamın İmam Həsən əleyhissalama vəsiyyəti idi. Möminlərin ağasının, möminlərin əmirinin, Allahın yer üzündə olan höccətinin və ən üstün olan peyğəmbərinin canişininin öz oğluna, o da həm imamdır, Allahın höccətidir yer üzündə və imamət silsiləsinin o da biridir və ikincisidir daha doğrusu. Ona olan vəsiyyəti, yəni iki dənə Allah hüccətinin bir-birinə olan söhbəti və bir-birinə olan vəsiyyətidir. Təbiidir ki, bu vəsiyyət dünya üçün bir dərs, dünya üçün bir ibrət və bütün insanlar üçün bir həyat proqramı idi və bir öyüd nəsihət idi. Həzrəti əleyhissalamın tərəfindən İmam Hüseyn Əhsən əleyhissalam müxatəb ki, Həzrət İmam Həsən əleyhissalama üzün tutaraq səsin bütün insanlara çatdırıb bu şeylərə əməl eləməliyi tövsiyə edib. Vəsiyyətin bu hissəsində Həzrət buyurur ki, və əxlis fil məsələtili Rəbbik, bütün məsələlərdə Allah'a xalis ol, ixlaslı ol, bütün işləri ixlasla əmələ gətir. İxlas İslamda, İslam əxlaqında, o əxlaq ki, hətta qanunlara, İslam qanunlarına nəzarətçidir. Və bütün qanunların və başda İslam qanunlarının hamısının icrası və onun əmələ gətirilməsi əxlaqın öhdəsindədir. İnsan əxlaq sahibi olanda qanunlara əməl edir və qanunlara riayət edir. İnsanın əxlaqı insanı o qanunlara əməl eləməyə vadar edir. İslam insan əxlaqı ilə o yollarla gedir. Düzdür, əxlaqın özü də əqidəyə bağlıdır, əqidə də əxlaqa nəzarət edir. Amma birinci əxlaqın gözətçisi və başının üstündə dayananı, qanunun başının üstündə də dayananı əxlaqdır və İslam əxlaqında da ən geniş mövzulardan biri, əsas mövzulardan biri də ixlasdır və bütün əməllərin hamısında niyyət şərtdir və bütün niyyətlərin hamısında da İxlas şərtdir. Əgər niyyətdə ixlas olmasa insanın heç bir əməli olunmuş hesab olunmur. Gərək əməl ixlasla olsun və ondan sonra əməl hesab olunsun. Həzrət Rəsulullah deyir ki, Allah Taala sizin kəsdiyiniz öz qurbanların ətinə, qanına baxmır. Allah Taala sizin niyyətlərinizə və niyyətlərinizdə olan ixlasa baxır. Və bütün məsumların dilində də, dualarında da, razı niyazlarında da niyyətin xalis olması, əməlin sırf Allaha xatır olması vurğulanıb və onun üstündə nə olub, təkid olunubdur. Və əxlis fil məsələtili Rəbbik, ixlas, Həzrət, burada qəribə bir dənə söz deyir. Bütün yerlərdə əgər niyyətin ixlasından danışırlarsa, danışılırsa, niyyəti xalis eləməkdən danışılırsa, bu məsələdə İnsanın özünün ixlasından danışır. Əli Həzrət buyurur ki, və əxlis fil məsələli Rəbbik. Bu məsələlərdə Allahından ötürü xalis ol, ixlaslı ol, əxlis, özün xalis ol. Nəinki niyyətin, bütün vücudun innə məhyayə və məmati lirəbbil aləmin səhv eləmirəmsəm, ayənin bir hissəsi belə idi. İnnə nusiki və məhyayə və məmati Lillahi Rəbbəl aləmin, mənim diriliyim və mənim ölülüyüm və mənim namazım və mənim orucum və mənim hər nəyim o Allahları aləmlərin Rəbbi olan Allaha məxsusdur. Bu işarət onadır ki, Həzrət burada deyir ki, bütün varlığından Allahına nəyinə ixlaslı ol və bütün varlığı ixlasla Allaha nəyinə Allahın ixtiyarında qoy ta sən idarə olunasan, ta sən təsşiyə olunasan və Allahın sevindiyi bəndələrdən olasan. Fə innə biyədihil əta vəl hirman vermək və məhrum eləmək hamısı Allahın əlindədir. Nə ehtiyacların varsa hamısını Allahdan alırsan və səni məhrum eləyən bir dənə yeganə şəxs var, o da Allahdır. Heç də bəndə səni nədənsə məhrum eləməz və ona qüdrəti yoxdur. Heç bir bəndə də sənə heç nə əta eləyə bilməz və ona da qüdrəti yoxdur. Sadəcə Allah hər yerdə vasitələrdən istifadə edir və o vasitələr
sənin nəzərində Allahın yerində əyləşməsinlər. Pilləkən ev və otaq məqamında mislində ola bilməz. Pilləkən sadəcə müqəddimədir. Bəndə əgər bəndiyə əl tutursa, bəndə əgər bəndəni məhrum eləyirsə, orada o bəndələr vasitədirlər. O əta eləyən və məhrum eləyən hər ikisi Allaha məxsusda əta eləmək və məhrum eləməklik. Əta eləyən də Allahdır bir bəndənin əli ilə, məhrum eləyən də Allahdır bir bəndənin əli ilə. Əgər bir bəndə zülm yolu ilə sənə məhrum eləyirsə, o da sənin özün və o bəndənin günahıdır ki, səni məhrum eləyir. Həzrət buyurur ki, biyədihi lətafil hirman, bütün məhrum eləmək və əta eləmək, vermək, bağışlamaq Allahın əlindədir və sən ona xalis olsun, ixlaslı olsun, ona düzgün yaxınlaşsın və tam şəkildə ona bağlı olsun, özü tam şəkildə ona ehtiyacdır bilsin və digərlərinin bu işdə heç bir dəxalətinin olmamağına əqidə bağlasın, inansın və sənin demək olar ki, Allahın sevdiyi bəndələrindənsən, Allahın xoşu gələn bəndələrindənsən, ki Allahın məqamını biləsən, Allahın dərəcəsini biləsən, Allahın rəbliyin, rübubiyyətin, ilahiyyətin, Allahın qüdrətin, Allahın elmin başa düşəsən. Biləsən ki, Allahın elmi bu dərəcədədir ki, və ma təskutu min vərəqətin illahi ələmuha. Hər bir yarpaq ağacdan düşəndə yerə Allah onu bilir. Hər bir yağış və qar damcısı yer üzünə düşəndə Allah onu bilir və neçə damcı yağış və neçə damcı qar yer üzünə düşür, Allah onun sayını bilir. Dəryalara neçə dənə damcı düşür, Allah onu bilir. Dəryalardan neçə damcı buxarlanır, gedir, Allah onu bilir. Sən Allahın qudrəti, elmin o dərəcədə bilməlisən, başa düşməlisən. Və Allahın qudrətini dərk eləməlisən, bilməlisən ki, bəli, hər şey Allahın əlindədir. Allah qadirdir. Səni yaratmağa Allah qadirdir. Səni öldürməyə Allah Taala qadirdir. Səni çürütməyə Allah Taala qadirdir. Təzədən səni, o çürümüş səni və çürümüş məni təzədən diriltməyə Allahın qüdrətinə də bu dərəcədə alim olmalısan, yəqinin olmalıdır. Ondan sonra sən Allahın məqamını başa düşərsən və Allah necə varlıqdır onu bilərsən və doğrudan da ixlasın da onda çox olar və doğrudan da özü tam şəkildə Allahın ixtiyarına qoyarsan və tam şəkildə də Allahdan istədiyi neyə bilərsən, ala bilərsən ki, keçən dəfə ərz elədiyi hədisi qudusu də deyir ki, əbdi ətini hətta əz ələkə misli, bən də mənə tabi ol, mən də səni özüm kimi qərar verim, fəinnə qulu li şeyin kun fəyəkun, fəinnəkə təqulu li şeyin kun fəyəkun, özüm kimi bax bu cürə mən nə deyirəm ol, olursan da nə desən ol, olar. Bu hamısı insanın ilahiləşməsi, insanın Allahdan olan o xüsusiyyətə malik olması, insanın hər hansı bir istəyinə nail olması, hər hansı bir şeyə müyəssər olması bağlıdır insanın Allaha itaət və ibadət eləməyinə.